28 aprel tarixində koronavirus səbəbindən dünyasını dəyişmiş təhsil institutunun tərkibindəki metodiki dəstək mərkəzinin direktoru Namiq Nağıyevin ölümü onun həmkarları və yaxın dostlarını dərinə sarsıdı. Namiq Nağıyevi tanıyanlar Yeni Abaskoma onun barəsində danışıb. Təhsil eksperti Qoşqar Məhərəmov Namiq Nağıyevi qısa müddətdə tanısa da onunla bağlı daim gözəl xatirələr eşitdiyini bildirib. Namiq müəllim deyəndə onun rayona təyinatı, müəllimlərə humanist yanaşması, təhsildə bəyənilməyən, arzu olunmayan halları qısa vaxtda aradan qaldırmağa çalışması onun müsbət reputasiyaya sahib olmasının nəticəsi idi. Mən onunla Təhsil Nazirliyinin bir tədbirində tanış olmuşdum. Həmin tədbirdə görüşü planlaşdırmışıq ki, Bakıda görüşəcəyik. Görüşmək üçün fevralın 6-sı telefonla danışmışdıq, amma görüşmək qismət olmadı. Qoşqar Məhərəmov deyir ki, mərhum davranışları insani münasibətləri baxımından örnək olacaq insanlardan biri olub. Koronavirusa yoluxduqdan sonra vəziyyəti ağırlaşan xalq artisti Arif Quliyevin səhhətində heç bir irəliləyiş yoxdur. Yeni Sabah az xəbər verir ki, bu barədə Publika Aza xalq artistinin oğlu Rövşən Quliyev məlumat verib. Sənətçinin oğlu bildirib ki, aktyorun vəziyyəti ağır olaraq qalır. Reanimasiya şöbəsindədir, səhhəti ağır olaraq qalır. Ümid Allaha da gözləyirik. Qeyd edək ki, Quliyevin müalicəsi yeni klinikanın reanimasiya şöbəsində davam edir. Həkimlər xalq artistinin ağciyərlərinin 99%-ni zədələndiyini bildirirlər.